Salam, əziz və dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun, hər birinizi xoş gördük. Dəyərli izləyicilər, bugünə olan birinci videomuzun çəkilişinə başlamışıq. Bugün mənim bir videomuz olacaq. Səbəb kimi, bugünlərin, deməli, biz Rusiyadan göndərilən və digər ölkələrdən göndərilən yardımları qəbul etmişik müxtəlif banklardan. Ona görə də bugünlərin videomuz gecikirdi. Hər birinizdən xahiş edirəm, bu videomuza maksimum dərəcədə like verin, paylaşın ki, sizlər də xəbərdar olasınız. Bugün bizim qürbətdə yaşayan qardaşlarımız və elə Azərbaycanda yaşayan xeyirxah insanlarımızın göndərdikləri maddi dəstəklərlə sizlərə xəbərdar edəcəyik. Deməli, bugün Həzmi Arketdəyik, biz sıxılatındayıq. Əskərlərimiz üçün 450 manatlıq siqaret, şirniyyat alacaq. Onu da qeyd edim ki, dəyərli izləyicilər, əskərlərimizlə əvvəlcədən telefon əlaqəsində olmuşuq və özləri xahiş edib ki, ancaq siqaret, şirniyyat alarsınız. Və bir də saska tapışmışdılar, inşallah alacaq. Bu 450 manatı göndərən şəxs bizim xeyriyyə işlərə dəfələrlə maddi yardımlar göndərən İsveçdən Anar qardaşımızdır. Buradan Anar qardaşımıza qucaq dolusu salamlarımızı söylüyürük. Və digər şəxslər də, dəyərli izləyicilər, yardımlar göndəriblər. Həmi 30 ilə kəndində olan Emin qardaşın ailəsi üçün, Şuşa şəhərində döyüşdə olan Emin qardaşın ailəsi üçün, həm də Alpot kəndində olan, deməli, Bəsti anamızın, deməli, övladı, yəni şəhid övladı Bəsti anamızın ailəsi üçün. Və Rusiyanın digər bir şəhərindən, hələlik şəhərin adını qeyd etməyəcəm, sabah iki çəkilişimizdə qeyd edəcəyik. 7000 manat, yəni 7000 Azərbaycan manatı göndərilibdir. Şəhid ailələrinə pul şəklində veriləcək. İnşallah sabahki çəkilişimizdə qeyd edəcəyik və hansı ailələrə həmən vəsaiti verəcəyik. Qardaş vəsaiti göndərdi, qeyd etdi ki, axşam söhbət eləyərik və qərarlaşarıq, müzakirə eləyərik kimlərə hansı vəsait nə qədər verilməlidir. İnşallah çəkilişlərimizi sona qədər izləyin, xahiş edirəm videolarımızı bəyənin. Son bir ay ərzində videolarımız trendlərə düşür, sizlərin sayənizdə xahiş edirəm. Yüksəkliyi bu qaydada saxlayın, dəyərli izləyicilər. Allah hər birinizdən razı olsun inşallah. Deməli, Emin qardaşın ailəsi üçün tostoran da artıq alınıbdır. Ağdamlı qardaşımız tərəfindən alınıb, Həzir marketə qoyulubdur. İnşallah götürüb sabahlarım o kəndə gedəndə, deməli, o ailəyə çatdıracaq. Və bizim çox saylı yardım edən qardaşlarımız bizə tələb edir ki, Emin qardaşın evinin tikintisinə başlamaq lazımdır. Hətta Gələbəylə qardaşımız dünən qeyd etdi ki, Hasan, evin tikintisinə başlasan, ilk olaraq 10-12 min rublu mən tərəfindən göndəriləcəkdir. Deməli, hal-hazırda dəyərli izləyicilər, bir dənə bərgəti, bir dənə bərgəti. Siz baqaca yığardınız, Ruslan baqacaq. Deməli, dəyərli izləyicilər, zarqal qalmışıq, şirniyyat almışıq, saska və sigari. Ümumi məqlət 451 manatdır. Xahiş edirəm dəyərli izləyicilər, videolarımızı paylaşın, videolarımızı bəyənin ki, daha çox insanlar bizim çəkilişlərdən xəbərdar olsunlar. Gəl, Ruslan. Gəl, burası qalxıya. Besləyən qabrış olansın lan, patka boy. Ha, bu bizim deyil. Bizim faktı. Deməli, dəyərli izləyicilər, aldığımız məhsullar nədən ibarətdir? Deməli, 500 qramlıq sədəf şirniyyatı 17 paşka, sasiska, deməli, ümumilikdə 9 kilogram, argo nazik siqaret, deməli, 6 blok, argo, deməli, kinkos, göy, 6 blok, Zajqalka 50 ədəd, Vant kompakt 5 blok və Rikiroy, deməli, göy xətli nazik 4 blok. Ümumilikdə, deməli, 12, 13, 18, 22 blok. Deyər gün, səhv etmələmiz 22-dir. 22 blok siqaretdir, ümumi məbləq isə burada göstərilir. 451 manat. Gözləriz, hop, belə saxlayın. Gəl, kameranları al getir. Hə, Allah. Siyah var, gəlin götürün, gəlin. Gəl, siyah var, götürün. Vazif hasırasını götürün burdan. 2 blok ziqaret edin,
Göz yatsık olsun lan. Evet. 51 olmalı bu. 51 mi? 90 mı? 90 bana gider ya. 451 mi? 151 var ki oğlum. Ya bunu koydum bura. He. Sağ olun. 51 mi? 51. Buyurun. 51, 1, 3, 4, 5, 100. Sağ ol. Bunu say. 200 olmalı. Sağ ol. Bir tane pul sayma bir de hırdaları verdin sağ için. Bu var sonra 51 martı da. Magram pozisyonu çekildi. Almazı canmadı. 6 sıralı. 15, 16, 15, 20, 24, 26, 27, 28, 29, 30, 31, 38, 44, 45, 451 oldu. Sağ olun. Sağ olun kardeşim. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Deməli, dəyərli izləyicilər, biz hal-hazırda yiğitlərimizin, qəhrəmanlarımızın yanındayıq. İnşallah bu günlərim yiğitlərimizin də sizlərə salamı olacaq. Salam şahlar, necəsiniz? Allah sizi qorusun. Allah kömək olsun. Çox sağ olun, çox var olun. Xoş gəlmiş. Təşəkkür edirəm. Allah yolunuzu açıq eləsin sizə. Allah razı olsun. Sağ olun. İsveçdə yaşayan bizim anar qardaşımız var. Vəsait göndərib ki, bizim qəhrəmanlara, igidlərə siqaret, şirniyyat alarsınız. Zəhmət olmasa gələrdiniz. Minnətdarımız bilir. Allah kömək olsun. Sağ olun. Təşəkkür edirəm. Təşəkkür edirəm. Gəlin bura. O biri bölməyə də gedəcəm. Orada yoxdur bölmə. Yox, deyə orada. Adını çəkmirəm. Oranın uşaqlarına. Sən yoxdur biz üçün. Bir dənə bura var, söhdük. Hə də mən də ora deyirəm. Ora zəng gəlib gəlmişəm də. Sizi burada gördüm, dedim sizə də. Sohbətdən bir dəqiqə belə olar da. Hə. Götdür. Siz uzaq gedəsiniz də. Allah qoysa sizin yol uzaqdır. Sağ ol. Bizə sasqa da verərsiniz. Hə, axşam baş... burada qaynadır. Ha, sizə qurbandır. Siqaret nəyiniz var? Siqaret. Nə deməli orada da arqodur, fikroydu. Götür bir 10 blok götür. 10 blok. 10 blok götürün. Sizin yol uzaqdır. Allah sizi qorusun. Sağ olun. Uşaqlar neyəm elə vursan, kömək eləsin. Firuz gəlin də bura. 10 blok götürün. Gəl bura. Bir də əsas şey. Nə? Bir də saska verərsiniz, yamutsun. Vəl, götür, birini də götür saska. Hə? Saska birini də götür. Bunu götürək. Hə, götür. Birini verin, birini də götürün. Onu da aparacağım bu o böyle bölməyə. Sağ olun. Halal xoşunuz olsun. Halal xoşunuz olsun. Qohum əqrəbiyə, dostlarınıza, tanışlarınıza vaxt fürsət yararını, salamınızı, istəyinizi çatdıra bilərsiniz. Allah razı olsun hər birinizdən. Çox sağ olun, çox sağ olun. Minnətdarı, təşəkkür edirik. Sağ olun. Halal xoşunuz olsun. Allah köməkdə dursun. Sağ olun. Çayımız da hazır deyil. Hazırdır. Yo, bizə görə demirəm, özünüzə deyim. Şirniyyatla bir əl üstündə içərdiniz. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Hansı rayonumuz? Göyçay. Göyçay. Qəbələ. Görənboy. Görənboy. Göygöl. Göygöl. Mən bu kətdənəm. Allah aşkına, yaxşı bu kətdənsən. Sağ olun. Bu kəndin cəmaatı şükür olsun, rahat hərəkət edir. Allah qulağı dəymiş. Qəbrə gəlin, salamınızı, istəyinizi satdırın. İzləyicilərimiz. Gəndə vağzal uşaqlar, çay qıraq uşaqlar. Başlayın ama bir qıraqdan başlayın. Hər kəsə salamlar. Təşəkkür. Hara Gəncəyə? Gəncəyə ilə Azərbaycan. Göygöldə, nə Balçılıya dedi? Xəqaniyə. Bu Göygöl Balçıl kəndi. Ha. Bizim orada elə qardaşlarımız var ki, Rusiyada yaşayır, Balçıl kəndindən. Allah canlarını sağ eləsin. Adları nədir? Adların demirlər ha. Yardım göndərirlər, adlarını demirlər. Ha, sağ olsun. Hər kəs sağ olsun. Balçılı, Açıqlı kəndi. Ha. Allah razı olsun hər birinizə. Təşəkkür edirəm, təşəkkür edirəm. Ha, bu şərəfsizləri də məhv elədiniz də. Bəli. Kişi adamsınız. Siz doğan analara canım qurban. Sağ olun. Allah kömək olsun. Siz ki onları məhv elədiniz. Bu Rusların da tank sürən olması. Ruslan, gəl görüm bura. Prosedama ilə bir biraz
Qalacan əsgər odur. Keç burada da. Deyir məndə tank suranı olacam, amma biraz tanka arxaya minib düşəcəm. Komandir icazə verir, 5 dəqiqə minib düşəcək. Qalacan tankistidir bu olanda. Babası da şəhiddir, babasının qardaşıdır. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Ürəndən üzrə. Allah rəhmətlə səbir versin Allah. Rusan bax əski bax bu çaydan sən indən içməlisən ki sən gələcəyə hazır olmalısan. Elə bir çaydan da içməlisən ki hazır olsun. Stəkanlar. Bu çayın da adı başqa saydı. Rusla. Sən bir qıraqdan başlamalı idin. Sən hardan idi qadan alım? Ya bir gəbərdin sağ qurban olum. Minə çevir. Hə minə çevir uşaqlarım salam söylə. Sevrə salamlar olsun. Aleykum salamlar olsun. Sağ ol var ol. Allah can sağ ol. Sağ ol. Benim 41-45'in yanı zaten. Belə tabancası. Ha. 45 uşaqlarla salam. Allah bəni qalib gəldi şükür Allah. Bax döyüşlər necə keçdi? Bax. Bax necə? Bax döyüş əhval-ruhiyyəsi necə idi sizdə? Qaşan. Qaşan əhval-ruhiyyə var idi. Həm biri yaxşı iştirak edirdi bütün əsgərlər. Komanda şoferi olsa da tankı da sürə bildi. Sağ olsun. Əsas odur bacarır. Şükürlər olsun. Əsas odur bacarır. Bəli. Yox, şükür Allah. Ali baş komandanın başda olmaqla bizə böyük dəstək oldu. Bilki cəmaət oldu. Hər birdən bizə yaxşı oldu. İti qovan kimi qovduz da. İti qovan kimi. Ondan betər qovduq biz onu. Eləmi? Hə. Pişik kəsən qovan kimi qov. Çox ayanda bir yaxşı oldu. Şükür. Bu günümüzə şükür. Torpaqlarımız azaddır. Şükürlər. Bəli, bütün insanlar ölsün, sağ olun. Gedə bilmədilər kəndlərə, rayonlara, şəhərlərə indi gedirlər. Rahatdır, hər şey qaydasındadır. Şükürlər olsun bu günümüzə. Yaxşı da hər şey. Dünyanın Allah şükür. Olan Azərbaycanlılara salam göndərir. Əleyküm salam. Bütün dünya Azərbaycanlılara salamlar olsun. Əskərlərimizin salamlarını çatdırıb. Sən yaman gülürsən, mənə tanış gəlirsən. Yox. Var da sən səs yazır orada. Əlləşirlər onlar. Komandir, sən bir videom var idi. Mən komandir, baxdım ona YouTube-da. Mənim? Hə. Hə. Demişdin ki, mənim bir şans dostum var. Ona buradan bir salamlar olsun. Salam olsun göndər. Hə, olsun salam. Hə, 7 mat 40 qəpikdə silsin. 7 yox, 27 deyəsən. Görən silib olsun. Görən silib səni gözləyir. O təmizsən. Komandir, yanında bir zəhmət olmasa. Ha, gəlin nə ürəkli var, komandir, gəlin. Komandir, gəlin. Gəlin, gəlin. Gəlin, gəlin. Bu balıq utalı. Bu balıq, bu balıq qardaş. Sən canım, o ya. Biz ondan qoyalım, biz özüm üçün dənə qoyalım. Allah. Abi, gəl, çəkirik də abi. Tank istəyirsən, ha? Salam. Salam. Ayıq burada. Çiğ. Ayıq, yox, getdi. Getdi. Məsiz, niyə yaxşı burada? İbadov Ayıq. Gedəcəyik biz də Allah qoyalım. Yo, biz maşına gözdürdük də yükləməni. Allah qoca. Hə. Hansı rayonumuzun sakinisiniz? Mən Gəncə. Gəncə, gözəl Gəncəmiz. Və bağlı uşaqlarına salam dedin, ha? Dəmir yolunun altı. Dəmir yolunun altı, üstü. Gəncələr Rövşən var bizim qardaşımız. Yardım edən qardaşdır. Onun da övladı döyüşlərdə idi, yaralanıbdı. Allah şəfasını versin. Allah kömək olsun. Təşəkkür edirəm, təşəkkür edirəm. Hə. Qayrı, sözünüz, qulluğunuz. Biz başqa yerə gedirik. İzləyəcək hər bir kəsdərə salam edirik. Allah canlarını sağ eləsin, sağ olsunlar, var olsunlar. Göstərdiyi bir diqqətə görə, qayğıya görə, bu köməyə görə. Allah hamısı canını sağ eləsin. Allah hər kəsə salam. Azərbaycan xalqına salam. Xəyəm kimi tanıyarsınız da. Salam olsun Xəyəm. Vandamın onun sünnətinə gec gəlməyin. Ona Vandamın əlinə çatın çıxıb gələr. Ona da görsəm salam çatdırın sizə. Tamam lan. Allah köməkdə dur. Sağ ol. Həzrət şeyxim. Allah yolunuzu açıq eləsin. Allah millətimizi qorusun. Təşəkkür edirəm, təşəkkür edirəm. Allah razı olsun. Sağ ol. Təşəkkür, təşəkkür. Deməli, dəyərli qardaşlar, dəyərli izləyicilər, siz növbəti əsgərlərimizin yanına gəldik. Axşamınız xeyir olsun. Ha, gitlərimiz sizə növbəti sovqatımızı gətirdik İsveçrədən. İsveçrədən ana qardaşımız vəfatını göndərmişdi. Allah canı sağ olsun. Göndərənlərin də, əziyyət çəkənlərin də, bu təşkilatçılığı eləyənin də, bu təşkilatçılıqda əmək olan hamının Allah canını sağ eləsin. Allah var eləsin. Qazancılarına min bərəkət. Yox, yox, fəxri fəxri. Allah razı olsun, Allah kömək olsun. Gətirən də, göndərən də. Ən başda da onu deyim ki, Allah şəhidlərimizə rəhmət eləsin. Amin. Buradan hamıya salamlar olsun, bütün Azərbaycan xalqına. Başda görsək olmaqla bütün hamıya salam deyirəm. Bütün dostlarımızın şahı, hamısına salamlar deyirəm. Sağ ol.
Kulu, ay kulu. Bunları özüm paylaşan kulu. Bu da ruhalim. Bateriyan bombası. Özünüzün de ürək sözünüz var, danışığın var. Buradan ben de özü qıraqda olub, ürəyi vətən eşqiyle döyünən oğlanlara Allah canları sağ olsun deyirəm. Sağ olsunlar ki, özləri burada olmasa da bütün nəyə gücləri çatır, hər bir köməkliklərini elədi. Allah onları var eləsin. Sağ olun. Buradan bütün Azərbaycanlılara salam deyirəm. Nəinki Azərbaycan dövlətində, xaricdə hər bir yerdə olan Azərbaycanlılara salamlarımı çatdırıram. İlk növbədə də ki, özdə olduğum boya başa çatdığım yerə Göyçaylarının hər bir kəsinə salamlar. Bütün Göyçaylara salam. Salamı hərə bir cür göndərir. Biri TikTokda nə bilim filan kəsə salam deyir, filan kəsə peşman kəsə salam deyir. Salamı belə göndərirlər. Döyüş mövqeyindən bütün Azərbaycana salam olsun. Xüsusilə də Mingəçevirə. Və uzarlı qardaşımız, bizim çox hörmətli qardaşımız. Buran Əli. Bu da Uzarın Qəziyyən kəndinə salam deyirəm. Kəşfiyyat. Sağ olsunlar. Bunu kim göndərirsə Allah razı olsun. Bütün Azərbaycan xalqına salam. Təşəkkür edirəm. Samayın ənəndə elədiniz dünya məşhuru. Mənə bütün dünya məsbuatı göstərdi. Canın sağlıq. Gəbəri. Gəbəri. Samayın ənənin məşhur əşrarı oğlan. Samayın ənənin bir nömrəli ulduz eləyəmizin qardında səni. Qurban, Nəsrov Qurban. Nəsrov Qurban, dəyərli qardaşlar, bayraq əlində Samayın ənəni həqiqətən. Amma bir şey nənaşdır, geç götürürüm. Samayın ənəmiz. Geç götürürüm, siz getirin yoktur. Samayın ənənin aşından olsa yersin. Hocam, niyə yemirik? İnşallah, inşallah. Adam belə kusadırmaz. Məndən soxul soxul salamla. Bütün ağdamlara məndən soxul soxul salamla. Hamısın olsun. Əhməd uşaqlarına da soxul soxul salamla. Öpürəm hamımızı. Allah sizi də var eləsin. Eşmisən də o ağdamda. Salam olsun. Sağ ol, sağ ol. Dedi. Bakı əhlindən bütün hamımızdan, buradakıların adından Bakı əhlindən salamlar deyirəm. Eşmisən də o ağdamda komandirin epizotunu. Hansı? Deyir komandir yığır əsgərlərin. Deyir ki, kim bir erməni əsgəri gətsə, diridir gətsə, hər erməni əsgərinə 1000 manat verəcək. Gəncəli gedir, 10 nəfər gətirir, 10.000 manat alır. Bu anekdot kimi də bu. Nəysə, səhərsi Mingəçeviri komandir gedir, 20 nəfər gətirir, 20 nəfər gətirir, 20.000 alır. Və üçüncü günü Ağdamlı komandir gedir. Bu gedir, bir həftən sonra gəlir. Komandir görür ki, bu arxasında bir dənə 2 minli batalyon gətirir. Hə, komandir deyir ki, Ağdamlı qaqıya ki, bəs bu çox oldu axı, buna cəb yeri eləyək də, bunu 500-dən verək. Deyir, yox komandir, bu Paşilyanı pay verir, yerdə qalanları 500-ü özüm yerində danışır. Ağdamlı qaqalarımız hər yerdə göstərməlidə özləri. Təşəkkür edirəm, Allah razı olsun. Allah ürəyinizi açsın. Allah sizin özlərinizi sağ verirsiniz. Köməyinizə silgəmiz, Allah var eləsin. Təşəkkür edirəm, İnşallah Hasan gəlir Şuşaya. Az qalıb. Şuşada bizim hamısı bizdə, bir tənə laçımız qalıb. Laçında sabahları ayın biri, inşallah Allah köməyinizə deyir. Sağ olun, Allah razı olsun. Gələyində görsən, laçına çağıracaqsən. Gələsin, Allah razı olsun. Böyük həvəsinə, böyük məmnuniyyətlə. Yəni laçınız gələsin mi sən? Laçınız gələsin mi? Orada torpaq arayır, değil mi Xəyəmşiyə? Kəsim səfərdən orada bir dənə aeroport yeri hazırdır Xəyəmşiyə. Xəyəmşiyə helikopterini çıxdı. Pilotu da özünəm, değil mi? Bəbəyək də göydə fırlanırdı. 21 dedi da 21 deyib keçdi. Yadında qalıb parol. 21. Dəyişməyən parol. Dəyişməyən parol. O burada da toplantısı var idi. 11 blok bu. Ardadan. Yok yok şeyde Fransa'da. 11'dir. Macron'la mesela bir toplantısı var. Mövbeki. Karşılıklı olur da yani orada da. Qayyam kişiyə burdan xüsusi salam göndərirəm. Yəqin ki, baxacaq o da. Özü olmasın, ürəyim burdadır. Ayıq olsun, baxacaq. Ayıq olsun. Vurum elə mi? Vəziyyətlə oynayın. Bəyə kədən o sənə sən olur. Kimə sən olur orada ki, işimirəm. Görməli, helikopter belə gedir deyə. İstəkə gedir. Və o deyibdə, deyib bir deyib. Muharrib qaranda mənə silahla girəcəm şey. Muharrib qaranda sonra nə var? Göysün dörtmüş. Uşaqlar, ürəyiniz nə istəyir? Sən canın sağ ol. Sabah da ola bilər gələnləri. Sağ ol, sağ ol. Allah razı olsun. Allah köməyiniz olsun. Təşəkkür edirəm. Ay keçən dəfə dedi, kabab hazırlatmışam, amma gələ bilmədim. Dən görək. Kabab məsələsini deyirsən. Bax bu gün də kabab biz hazırlamaqlı idik. Hazırlatmışdı nəyə, amma gələ bilmədim. Gələ bilmədik də zəng elədim, müəyyən problemlər oldu, dedim biraz o məsələ gəlmədi. Amma sabah bir sürü, yəni sizdən asılıdır. Bizim bura gəlməyimiz mən heç kiməm. Uşaqların istəyini nəzərinə
Buyurun, əziz əskərlərimiz. Ürəyiniz istəyimiz bir sən əsas bunlar. Sabahların qələbə günümüzü xüsusilə qeyd eləyəcək inşallah. Yəni ki bizə heç nə lazım deyil, söhbət elə getsin. Yəni ki biz burada şadlığımızı elə qələbə günü münasibəti ilə istəyir ki gəl çəkəsən qəşək. Laçın münasibəti. Ay yaşa. Heç nə gətirməyin lazım deyil, 50 başda. Prosto çəkilişimizi elə biz çəkilişimizi apar. Hə, problem yoxdur mənim gəlməyim. Yox, heç bir yox. Sabahlarım dəyərli izləyicilərimiz, yəqin ki bizim bax çəkilişi izləyir. Sabahlarım bax bu qəhrəman igidlərimizin yanında olacaq. Kimin ürəyindən nə keçir əskərlərimiz üçün hazırlatmağa? Biz ya, hazırıq. Bir şey qalmıyor, varsa biz çıxıb gəlirik şükür Allah. Hər İnşallah. Şeyimiz var, hər şeyin qaydasındadır. Bir dənə qalıbdır Laçınımızla bərabər qələbə günümüzdə gəl çəkilişlə qeyd eləyək bunu da ataq Azərbaycan tövbəni sabah qeyd edəcək. İnşallah. Allah sizə də dəyməsin. Təşəkkür, təşəkkür. Allah ordumuza dəyməsin. Amin. Ölkəmizə dəyməsin. Qələbəmizə dəyməsin. Qələbə ilə, ürək ilə torpaqlarımızı işğaldan azad elədilər. Buyur qadan. Biz burada olduğumuz müddətdə bizdən ürəyə ən çox burada olanlar analar, bütün Allah anaların canını sağ eləsin. Amin. Mən Bərdədə salamlar deyirəm. Aleyküm salam, aleyküm salam. Buradan. Əhməd dədən sizə sovqat gətirir. Ha, bu bizdə əsgər var, onu atasın. Allah qorusun, Allah bütün əsgərlərimizi qorusun. Çox gözəl. Sakal həmişə bizləndir. Çox gözəl. Çox əziyyət çəkirdi. Çox gözəl, çox gözəl. Ha, nə söz lazımdır deyim burdan. Buyur, nə, bax bu Azərbaycan xalqına, xüsusən də, əskər valideynlərinə, bir valideyn olaraq nə ürək sözüm var? Birinci Qarabağ müharibəsi iştirakçısı, şəhid oğlu, Sağ. Əskər atası, ikinci qrup Qarabağlı. Ümumiyyət o vüqar ediriz, oğlaqdam rayon Əlqalı kəndi. Ordumuzla, Ali Başkomandanla qürur duyuram. Arxamızdakı cəngavər Türk ordusu var. Yaşasın Türkiyə, Türk dövləti, Türk birliyimiz, qardaşlığımız daimi əbədidir. Nə qədər ki bizim birliyimiz var, igidlər belə həmişə cəngavər olacaq. İnşallah. Yaşasın Azərbaycan xalqı, dövləti, ordusu. Allah Taala bu birliyi bizə çox görməsin. Nə qədər ki biz varıq, bizim əskərlərimiz var, Azərbaycanın bütövlüyü var. Yaşasın Türk dünyası. Alqışlar, alqışlar. Alqışlar, alqışlar. Buradan Ucarın Qəzyan kəndində Qəzyan Petrolun müdürü Rəhimov Fərdə salam deyirəm. Aleyküm salam, aleyküm salam. Ayrı salam söyləyən, ürək sözü olan. Ağbaşa. Can, Ağbaş. Azərbaycanlılardan xarici dövlətdə yaşayan Astarxan İrkutsk olan hamısın böyük salamlar. Aleyküm salamlar olsun. Buradan Rusiyada mətləbə, Röyala, Mingəçevirdə bütün məni tanıyanlara, bütün tanışlarımı hamısına xüsusilə salam göndərirəm. İndi bir-bir ad çəkmək olmur. Qurbandır, Əlişdir, Vəlişdir və s. Sən qurbandır. Yaşasın bütün Azərbaycan. Yəni ki, ürəkləri burada olubdur, daim əlaqədə olmuşuq. Sağ olsunlar, necə lazımdır, dəstək olublar. Tək onlar burada olmaq, bizim burada olmağımız o demək deyil ki, biz döyüşürük. Arxa cəbhəmizdir onlar bizim. Arxadan bizə kömək göndəriblər, dəstək olublar. Sağ olsunlar, hamısına minnətdarlığımızı bildirir. Bütün Azərbaycan xalqına minnətdarlığımız. Təşəkkür edirəm. Təşəkkür. Buyur, komandır. Mən də buradan Mingəçevirə məni tanıyan yoldaşlara, dostlara hamısına salam söyləyirəm. Onlara deyirəm ki, gözünüz aydın, vətənimiz azad olub, yəni ki, erməni dağlarından canımız qutarıbdır qədərək. Gün o gün olsun, millətimin gün, yüzü həmişə gülsün, yəni həmişə sevinçdə anları olsun. Yaşasın Azərbaycan, Qarabağ, Azərbaycan. Bəli, Qarabağ, Azərbaycandır, dəyərli izləyicilər, bu da bizim əskərlərimizdə olan. Əhvə ruhiyyə dəyərli izləyicilər, döyüş başlayan bir gündən, yəni 27 sentyabr günündən bax bu qaydada olubdur əskərlərimiz. Düşmənlə döyüşə gülə-gülə gedibdilər, onlar heç zaman arxaya sönüb baxmayıblar ki, mən bu döyüşdən geri qayıda bilərəm. Ancaq və ancaq vətən uğrunda bax bu qardaşlarımızın hər biri canlarını qurban vermək üçün gəlmişlər bura. İndi qismətdən bunlar bizim sıralarımızdadır. Ancaq bunlar bizim hər biri uzadır. Bizim üçün uzasınız. Siz həqiqətən qəhrəman oğullarsınız. Bütün Azərbaycan sizinlə fəxr edir. Siz biz də Azərbaycanla fəxr edirik. Həqiqətən qeyrətli qardaşlarsınız. Qeyrətli oğullarsınız. Biz xalqımızdan həqiqətən fəxr edirik ki, bu xalq bizim arxamızda ayaq üstündədir. Bizim qürur mənbəyimizdir. Qürurdur xalqımız. Arxamızdadırlar. Uğuruş bizim ki, arxamızda. Başım çönür. Xalqımızdan belə Allah razı olsun hər şey göndərirlər. Ən çox da gözlədiyimiz cənab prezidentdən idi. Həmişə gözləyirik ki, bu günü bizə qismət eləsin. Əmr eləsin, gedə torpaqlarımızı alsın. Allah.
Allah razı olsun. Prezident bize hiç ne istemiyor. Allah canına sağlık. En büyük istediğimiz oydu ki, bizim belediyesinin torpaqları alalım. Bəli, değerli izleyiciler. Bu bizim için büyük bir şeydir. Ve biz torpaqlarda lazım olsa canımızı da verirdik. Kanımızı da tökerdik böyle her birimize. Böyle deyelim. Tabii, onun için bugün gelmiş. Için gelmişti. Bu zafer için gelmişti. Allah bize bunu kısmet elədi. Azerbaycan halkın bəli. Azerbaycan halkın böyle deyelim. Başın bir daha uz elədik. Yaşasın Azerbaycan ve Türk dövlətler. Böyle deyelim. Böyük Türk kardeşler. Böyük böyle deyelim. Millet. Millet, bəli. İki dövlət, bir millet. Bəli, kürəyimiz hesabak yere gelmesin. Birbirimizin arkasındayım. Böyle birbirimizin həmişə əlimiz sinimizde, arkamızda dayaq kimi durup döyüşe girmişik. İnşallah bir gündən sonra da her şey yaxşı olar. Təbrik edəm Azərbaycan xalqını. Çok güzel. Değerli izleyiciler, biz tək Qarabağımızı udmadıq. Həm də bütün bir dünyaya bir mesaj verdik ki, bütün dünya gördü ki, Azərbaycanın necə ordusu var. Azərbaycan ordusuyla heç bir ordu, heç bir ordu qarşı-qarşıya gələ bilməz. Çünki Azərbaycan əskəri, erməni əskərindən fərqli olaraq, sürdüyü texnikanı, silahı atıp kaçmır. Azerbaycan əskeri özü yaralı olurlar, çiğnində şehit yenə döyüşe gelibdi. Yani bunu düşmən özü etiraf edibdi. Xarici jurnalistler qeyd edir ki, Şuşa döyüşlerinde Azerbaycan əskeri yaralı ve çiğnində şehit yenə döyüşe gelirdi. Biz bax buyuq, bizim gücümüz budur. Bizle heç kim döyüşe çıxa bilməz. Çünkü biz həqiqətən dəmir yumruğu. Biz hamımız səfərbəriyik. Biz hamımız bir-birimizə qardaş deyirik. Bax burada komandirlər əskərlərə necə övladı kimi rəftar edir. Bax budur gücümüz. Biz həqiqətən də böyük bir millətik. Həqiqətən də böyük bir ürəyimiz var. Onlarla bizim müqayisə eləməyin heç adı yoxdur. Bəli, onların əskərlərini zəncirə vurub bağlayırlarsa bizimkilərin qrajdanskidə vətəndaşlarını saxlaya bilmir hər kəs. Bəli, bəli. Çox doğru, çox doğru. Dəyərli izləyicilər. Həqiqətən bu bir faktdır. Bunun özü bir ne dedim, gurur verici bir şeydi. Gurur verici gücümüzdür bizim. Bəli, and olsun Allah'a, dəyərli izləyicilər, gördüyümü deyirəm mən. İstər 2016 aprel döyüşləri, istər sentyabr döyüşləri. Yani bu gözümüzlə gördüyümüzü deyirik. Həqiqətən hərbi polis və polislər mülki şəxslərin qarşısını ala bilmirdi. Hər kəs döyüşə, hər kəs döyüşə qatılmağa can atırdı. Bak, bu da bizim gücümüz, bu da bizim birliyimiz. Bugün Azərbaycanın necə bir olduğunu bütün dünyaya ispat elədik. Bəli, bəli. Əsas məsələ budur. Bəli, bütün dünya Azərbaycanı tanıdı. Azərbaycan Türk ordusunun gücünü gördü hətta yəni. Bəli, bəli. Cəz ola bilənə. Buyur komandir, buyurun. O arxada haralısan, hansı rayonlansan, o kəlmələri kəsən adamlar var, utansınlar. Buradakı uşaqların hər biri ayrı-ayrı rayonlardan da, amma hamısının amalı, məqsədi birdir. Bəli. Hamısı bu Ağdam torpağında, Qarabağı erməni əclaflarından xilas eləmək üçün, azad eləmək üçün toplaşıblar bura. Yəni utanın, Azərbaycan bir xışma yerdir. Onu haralısan kəlməsinə bölmür. Çox düz, çox düz. Azərbaycan, hamı Azərbaycanlıdır, bəli. Hamı Azərbaycanlıdır, qardaşım. Har alırsan kəlməsi olmamalıdır bizim dilimizdə. Azərbaycanlısan bəs salam. Qutardı getdi. Bir Azərbaycan var. Hamımızın canından əziz olan bir Azərbaycanımız var. Allah Azərbaycanımızı qorusun. Amin. Millətimizi qorusun. Amin inşallah. Qarabağ Azərbaycan. Bir kəlmədə mən deyəcəm. Buyur, buyur, buyur. Burdan bütün qohumlara, əqrəbalara, hamıya, hamıya xüsusi ürək dolusu salamlarımı çatdıran dayıma, bibimə, xalama, xalalarıma, bibilərimə. Əsas da Göyçayın Alpoğlu kəndinə. Göyçayın Alpoğlu kəndinə. Burdan salamlarımı çatdıran. Qəbələyə çox-çox salamlar çatdıran. İnşallah görüşərik. İnşallah. Buradan benim bir iş yoldaşım var adı yetirdim şehirde. Xeyyam kişiyle xüsusən görüşmek istedim. İnşallah o Xeyyam kişiyle görüşeceğim. Ben de buradan Göyçaya. Azərbaycanın bir çox yollarında zähməti olan ATF şirkətinə başta azad müəllim olmaqla hamısına salamlarımı yollayıram buradan. Təşəkkür. Təşəkkür. Buyur komandir. Buradan Mingəçevirə salamlar. Eşq olsun Azərbaycan əskərinə. Qarabağ Azərbaycandır. Çox gözəl. Çox gözəl. Belə, dəyərli izləyicilər, çəkilişimiz sona çatdı. Hər birinizdən xahiş edirəm. Videolarımızı paylaşın. Videolarımızı bəyənin ki, daha çox insanlar igid əskərlərimizi görsünlər. Allah Azərbaycanımızı qorusun. Allah bütün millətimizi qorusun inşallah.